Bugün Erməni Katolikosu başta olmaqla Erməni kilsəsi bütün dünyada revanşizmi təbliğ edir. Təzəpir məscidində qılınan bayram namazından sonra jurnalistlərə bu barədə açıqlama verən Qafqaz Müsəlmanları İdarəsinin sədri Allahşükür Paşazadə onu da bildirib ki, Ermənilərin Katolikosu 2. Qaragenin Bakıda keçiriləcək dini konfransa dəvət olunması məsələsinə baxılacaq. Erməni Katolikosu özü bir üz saxlamayıb ki, onu mən dəvət edim. Mən vaxtı ikən Azərbaycanını dəvət eləmişəm, o da gəlib və bizim konfransda iştirak edib. Amma bugün Erməni Katolikosu başda olmaqla Erməni kilsəsi bütün dünyada revanşizmi təbliğ edir. Bugünləri heç cürə razılaşmır ki, bugün bizim torpaqlarımız Azərbaycan torpağıdır, bu Qarabağ Azərbaycanındır, bununla razılaşmır. Biz ona təklif elədik ki, bunu qəbul eləsin. Biz de onu kabul ediyoruz. Halalik bu mesele kalır. Ermeni kilisesinin bugün təbliğatı ve təbliği fakat Ermenistan'ın daxilinde değil, hem de xaricde onu havadarlarıyla beraber bugünleri Azerbaycan'a karşı iftiralar yağdırırlar. Güya kiliseler sökülür, dağıdılır ve Ermeni rəmzi olan bəli şeylər məhv edilir. Bunlar hamısı yalan iftiralardır.